Qərbi Azərbaycanda doğulan Azərbaycanlı doktor Türkiyə Dövlət Xəstəxanasına baş həkim təyin edilib. Səhiyyə televiziyasında qonaq olan uzman doktor İlham Qafarlı STV xəbərin xüsusi buraxılışında öz həyat və fəaliyyəti haqqında danışıb. Bundan əlavə 21 ildir Türkiyədə yaşayan doktor həmvətənlərimiz üçün dəstək ola biləcəyi məqamları da açıqlayıb. Xəstə sayısında yataqlı xəstə sayımız 350-400 üzərində yatağımız var. 186 yataq sadəcə yoğun bakım, reanimasiya yatağımız var. 350 normal palata yataqlarımız var. Bunu biraz da daha da geliştirmek, daha doğrusu hizmetin kalitesini artırarak sonra da ihtiyaç olan alanlarda yataq sayısını da nazirliyimizə başvuraraq artırma planımız var. Azərbaycanla ilgili əməkdaşlıq məmnuniyyətlə, yəni bura mənim doğma vətənimdir. Buradakı hər hansı bir xəstəxana və ya nazirlik qarşılıqlı anlaşmalarla bir görev üzərimizə düşərsə, məmnuniyyətlə hər konuda dəstək olub və sevə-sevə bu işi yapmaqda könüllüyəm. Sadəcə belə bir məqam var. Azərbaycanlı bütün vətəndaşlarımız Türkiyədə Türk soylu bəlgəsi alaraq, bunu da konsolosluqdan təmin edə bilirlər, Türk soylu bəlgəsi alaraq devlet xəstəxanalarında Türkiyə Cumhuriyyəti vətəndaşının ödəyəcəyi məbləğlə, eyni məbləği ödəyərəkdən sağlıq hizmetler alabilir. Bunu İstanbul'da, Ankara'da daha çok istifade edirlər. Ancak Sinop'da ne edebilirim bu hal-hazırki kısa vadede? Randevu konusunda, devlet hastanelerinde çok ciddi randevu sıkıntıları var. Yani bir ay sonra, 15 gün sonra randevu özellikli branşlarda vaxt itirmemeler için her zaman bir kapıları var orada. Destek olabilir ama Azerbaycanlı vatandaşlarımız gelirse, bizim o alandaki mütexessislerimiz varsa elbette ki buna destek olabilir ama bundan sonraki planlar için dediğim gibi daha bir aydı oradayım. Bizim hem Sinop'un şehrin Səhiyyə müdürüylə, həm yerel valilikle, həm də Sağlıq Bakanlığımızla görüşmələrim olacaq. Azərbaycanla ilgili düşüncələrimi, yapabileceğimiz şeyleri orada ifadə edəcəm. Həmçinin uzman doktor İlham Qafarlı hər iki ölkənin səhiyyə əlaqələrini daha da gücləndirilməsi üçün yeni layihələr hazırladığını açıqlayıb.